Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mahir Aybırat ləqəbi ilə tanınan meyxanaçı Mahir Qonşuyevin cinayet işi üzrə məhkəmə prosesi yekunlaşıb. Times Az APA'ya istinadən xəbər verir ki, bugün Bakı Ağır Cinayetler Məhkəməsində Hakim Səbuhi Hüseynovun sədirliyi ilə keçirilən prosesdə hökm elan olunub. Hökmə əsasən ona 1 il 8 ay azadlığın məhdudlaşdırılması cəzası təyin olunub və məhkəmə zalından azadlığa buraxılıb. O, elektron qolbağla təmin olunacaq.